Sənin boğazın ağrıyır. Ona görə də udğuna bilmirsən, halsız olursan, tez-tez də boğaz ağrılarından şikayətlənirsən. Əgər bu problemlər səndə tez-tez yaşanırsa, mənə diqqətlə qulaq as. Çünki sənə indi elə bir sadə yöntəm deyəcəm ki, istifadə etdiyin zaman bütün bu problemlərinə son qoyacaq. Amma əvvəlcə ekrandakı ürəyi qızart. Deməli, yaxınlaşırsan aptekə, Pulmolor spreyi alırsan. Bu spreyin əsas tərkibi propolis ekstraktıdır. Bildiyimiz kimi propolis ekstraktı ta xalq təbabətindən boğaz ağrısıdır, boğaz iltihabıdır, bu şeylərin müalicəsində istifadə olunub. Pulmolor spreyi isə propolisin istifadəsini daha da asanlaşdırıb. Yəni qardaş, boğazın ağrıdı, boğazın şişdi, ay iltihab elədi. Götürürsən hər qlandanın üstünə iki püskürtmə, püskürtün, vəsə. Elə bir boğaz şişi, boğaz iltihabı deyilən bir şey olmayıb. Ölkənin hər aptekində var. Olmasa eczacılarımızdan xahiş eləyin, zakaz verib gətirsinlər. İstifadəsi həm uşaqlara, həm böyüklərə, hər kəsə uyğundur. Bu cür faydalı videoların davamı üçün məni mütləq takip eləyin ki, sağlamlığınızın qeydinə qalan əzasınız. Balaoğlanla sağlam qala biləsiniz.